Və strateji tərəfdarımız Türkiyənin demək olar ki, sakit günləri sona çatır. İŞİD qüvvələrinin Qabaniyə ağır artilleriyadan zərbələr endirməsi onsuz da gərgin anlar yaşayan Türkiyə sərhəddində vəziyyəti daha da çıxılmaz eləyib. Türkiyə hökuməti artıq Şanlıurfa vilayətində əhalinin köçürülməsinə başlayıb. Suriyada minatandan buraxılan mərmi Suruç rayonunun Atmanbek kəndində yaşayış evlərindən birinə düşüb. 5 nəfər xəsarət alıb. Türkiyə mətbuatı yazır ki, mərmi küt döyüşçülərlə IŞİD terrorçuları arasında Qobani şəhəri uğrunda gedən qızğın döyüşlər zaman atılıb. Şəhər artıq 2 həftədir ki, mühasirədədir. Qobani nəzarət uğrunda amansız döyüşlər gedir. Dünən IŞİD qüvvələri şəhərə ağır artilleriyadan zərbələr endirib. Döyüşçülər şəhərin cənubundakı strateji yüksəkliklərin bir hissəsini ələ keçirib. Qobani uğrunda döyüşlər başlanandan bəri 160 mindən çox Kürt qonşu Türkiyə pənah gətirib. Türkiyə hökuməti təhlükəsizlik səbəbindən Şanlıurfa vilayətinin Suriya ilə sərhədyanı 3 kəndindən sakinləri təxliyə etməyə başlayıb.